dünya kinosunun tarixinə də baxanda biz görürük ki, kino heç vaxt tam olaraq ayrıca bir sənət kimi inkişaf eləməyib. Yəni, bu tək kinoya aid deyil. Heç bir sənət, istər rəssamlıq olsun, istər musiqi olsun, avtonom şəkildə inkişaf eləməyib. İncəsənət ümumilikdə vahid formada inkişaf eləyib, bir-birinə dəstək olub. Amma kino bunların içində ən öndə gedənidir o mənada ki, kinoda o biri sənətlərin hamısından istifadə olunur. Musiqisi, rəssamlığı, ədəbiyyatı, nə bilim, tam başqa sənətlə, teatrı, belə deyək. Yəni, teatrdan, aktyordan işi götürüb, rəssamlıqdan tutalım, kadr quruluşunu götürüb, fotoqrafiyadan, rəssamlıqdan, ədəbiyyatdan ssenarini götürüb. O baxımdan kino bütün sənətlərin ümumiləşdirilmiş bir, ortaq bir variantıdır. O baxımdan bizdə bəzən rejissorlarla danışanda, müasir dövrdə ələr xüsus ki, bəzən elə rejissorlar çıxır adamın qabağına ki, baxırsan, nə ədəbiyyatdan xəbəri var, nə rəssamlıqdan xəbəri var, nə musiqidən xəbəri var, deyirsən ki, yaxşı, sən necə çəkəcəksən, sadəcə kameranı qoyub çəkmək bu rejissorluq deyildir, bunun operator işidir. Bu baxımdan, yəni əslində kino içində olan adam, ələr xüsus da rejissor, bu sənətlərin hamısından xəbərdar olmalıdır ki, onu düzgün birləşdirə bilsin. O ki, qaldı sırf ekranlaşdırma məsələsində biz dünya tarixında görmüşük ki, yəni əsasən, ədəbi əsərlərin ekranizasiyasından, tamaşaların ekranizasiyasından başlayır da, yəni kinonun əvvəlində daha çox bu meyillər olub. Sonra artıq müstəqil kino ssenarilər yazılıb ki, kino ssenarinin özünün də indiyə qədər bir çox yerlərdə ədəbiyyatın bir parçası hesab edirlər. Yəni, belə deyək də, tutalım, kino dramaturqlar elə bir ədəbiyyat xadimləri də hesab olunur bəzən. O ki, qaldı bizim xalqın yanaşma tərzində. Burada çox incə bir nüans var. Nədən ibarətdir bu incə nüans? Biz əgər dünya kinosuna fikir versək, orada ekranlaşdırmanın, yəni sırf ədəbiyyatdan kinoya gələn əsərlərin faizi bir qədər aşağıdır və getdikcə ümumiyyətlə itmək üzrədir son 20-30 ildə. Daha çox görüntüyə, daha çox belə deyək də, gözlə görülən effektə üstünlük verirlər. Amma şərq xalqları, əl-əxsus Azərbaycan xalqı biraz fərqlidir. Burada bir incə nüansa toxunmaq istəyirəm. Hər xalqın sənətə, sənət növünə münasibəti onun daxili fəlsəfəsindən, dini dünya görüşündən, min illik arxetiplərindən asılıdır. Biz Avropaya fikir versək, misal üçün xristiyan aləminə, əsasən Avropa deyəndə xristiyan aləmi nəzərdə tuturur. Bunlar üçün tanrı anlayışı gözlə görülən bir məfhumdur. Hər bir evdə İsa'nın çarmıxa çəkilmiş görüntüsü var, xaçalında, xaçın üzərində, yəni İkonalar var, Tanrının simaları var və hətta Tanrının şəkilinin, heykəlinin qabağında dayanıb xaç vurub, mənim Tanrım, nə bilim, mən filan arzumu yerinə yetir. Yəni, onlar üçün o müqəddəs üçlük anlayışı ki var, orada həm qeyri-maddi o müqəddəs ruh deyilən bir şey var. Ata, oğul, amma oğul Tanrının konkret vizual siması var, yəni insanların təfəkküründə. Deməli, bunlar üçün Tanrı həm də gözlə görülən, gözlə dərk olunan bir varlıqdır, belə deyək də. Və o da sonra onların sənətlərində də özünü təzahür edib. Fikir verirsiniz, onlarda rəssamlıq sənəti daha çox inkişaf elədi. Və elə rəssamlıq sənətinin orta əsrlərdə kökündə də həmin o İsa'nın portretləri, peyzajlardır, sonra nə bilim, o müqəddəs var, əsas səhabələrin, Məryəmin, İsa'nın doğuluşu filan. Yəni, elə dini motivdən çıxdı, gəldi başqa sənətə. Bu baxımdan onlarda ümumən incə sənətə münasibətdə vizuallıq çox güclüdür. Yəni, gözlə görülməyi istəməkləri çox güclüdür. Çünki öyrəşiblər bundan ki, ən ilahi həqiqəti belə sən gözlə görə bilirsən. İndi gəlir müsəlman xalqlarına. Müsəlman xalqlarında Tanrı deyərkən gözümüzün qabağında nə gəlir? Tanrının birinci təzahürü nədir? Tanrının sözü. Yəni, bizdə nə Tanrının siması, nə hansısa maddi varlıq bu şey yoxdur. İslamda Allahın birinci möcüzəsi nədir? Quran. Quran nədir? Allahın sözü. Söz nədir? Mətin, ədəbiyyat. Və o baxımdan biz fikir versək şərq xalqlarının tarixinə və bugünə qədər də bizim üçün söz daha əhəmiyyətli olub. Biz sözü ilahi bir, necə deyim, misiyə, malik bir məfhum kimi qəbul eləmişik. Məsəl üçün, dünyanın heç bir yerində, tutalım, söz söyüşünə görə adam öldürmək yoxdur, belə şeylər yoxdur. Niyə görə? Çünki bizim üçün o sözü dilə gətirməyin özündə böyük bir qəbahət var. Bu baxımdan mən həmin şeyi kinoda da hiss edirəm. Necə? Bizim Sovet dövründə əgər Azərbaycanda çəkilən kinolara baxsaq və tutalım xristiyan respublikalarının, Ukrayna, Belarusiya fikir versək, görərik ki, onlarda sırf ssenari üzərindən yazılan əsərlər, filmlər çoxdur. Yəni, ssenarisi yazılıb, kino kimi çəkilir. Bizdə ədəbiyyat əsərlərinin ekranlaşdırılması daha çoxdur. Və çox olmasa belə hətta, uğur qazananların içində bunlar daha çoxdur. Bizim öz kinolarımızın, Azərbaycan kinosunun tarixindən indi alimlərimiz çox yazıb, sənətşünaslarımız çox yazıb, o xalqın beyninə həqq olan filmlər ki, var ki, artıq bu bir vaxt ki, sadəcə filmdir, baxdın, həzz aldın, zövq aldın, keçdi, getdi. Bir də var ki, bu toplumun beyninə həqq olur da, hansısa bir sücreti ilə, quruluşu ilə, arxetipləri ilə, yəni kollektiv təhtər şuuru oturur.
o kollektiv təhdərşuru oturan filmlərimizin hamısı ədəbi əsərlərin ekranizasiyasıdır. Çox maraqlı bir şeydir, yəni ekranlaşdırmadır. Axırıncı aşırımdan tutmuş, yeddi oğul istərəmdən tutmuş, sonra nə bilim indi yüzlərlə bu cür film var da, dəli körü filanı. Yəni biz heç bir, mən də ürəyimdə fikirləşirəm, heç bir sırf kinoşunu çəkilən, sırf görüntüyə hesablanan filmin bizim xalqa təsirini dəli körüyün, axırıncı aşırımın, yəni nə bilim, yeddi oğul istərəmin, yaxud başqa filmlərimizin təsiri qədər güclü görmürük. Komediyalarımızda eləncək, arşiv malalarından tutmuş, olmasın, bu olsun. Bunların hamısı ədəbiyyatdan, dramaturgiyadan gələndir. Yəni, sırf kino, necə deyim sənə, kinoşni deyilik ifadə var bizə, sırf kinoşni filmlər deyil. Yəni, sırf görüntüyə hesablanmış filmlər deyil. Daha çox süjetə, sözə, hadisəyə hesablanmış filmlərdir və və bir çoxu da ədəbiyyatdan gəlir. Yəni, bu baxımdan bizim xalqın, belə deyilir, bizim xalq üçün istehsal olunan filmlərindir. Bəzən belə deyəndə məndən incirlər, deyirlər, yox. Ünvanlı film yoxdur, sən filmi ümumiyyətlə çəkirsən, ədəbiyyat da elədir, film də elədir, bunun fərqi yoxdur, sən daxili bazar, xarici bazar, yaxşı sənət elə həmişə yaxşıdır. Mən biraz bu ilə razı deyiləm. Niyə görə? Çünki biz daxili bazardan kənar bazar deyərkən iki dənə fərqli zövq görürük və bu fərqli zövqü bir-birinə yapışdırmaq mənim aləmdə biraz mümkünsüzdür. O mənada mümkünsüzdür ki, tutalım, necə deyim, biz indi Nizamidən danışanda bəzən deyirlər ki, necə olur bəs ədəbiyyatda bu xüsusda söhbət edəndə, necə olur ki, Nizami bəs həm bizdə sevilir, həm xaricdə çox tərcümə olunur filan da. Nizami çox plastıdır və Nizaminin əsərlərinin bizdə sevilən tərəfi xaricdə sevilmir, xaricdə sevilən tərəfi bizdə sevilmir. Yəni, o xüsusiyyətinə görə ki, biz qiymət veririk, o xaric üçün anlaşılmaz bir şeydir. Daxili bazar, xarici bazar, ümumiyyətlə daxili bazarın özündə də zövq fərqliliyi var. Bu, belə bir şeydir ki, məhz indiki dövrdə bunun hamısını əhatə eləmək çox çətin gördür. Ona görə mən düşünürəm ki, bizim daxili bazara hesablanmış filmlər daha çox ədəbiyyat meyilli filmlər olmalı. Çünki bizim daxili bazarımız söz meyillidir. Söz üzərində qurulan bir belə deyək, materialı xoşlayır. Amma kənar bazar onun üçün sözdən daha çox görüntü əhəmiyyətlidir. Ona görə onlar üçün sırf görüntü ilə hissi və duyğunu çatdırmaq üzərində qurulub. Başqa sözlə desək, elə bil ki, bu Avropa bazarı daha çox görmək istəyir, biz daha çox eşitmək istəyirik. Bu, yəni, bu faktdır da, yəni, qaçmaq olmaz bir şeydən. O baxımdan da, misal üçün, sən fikir versəyiz, bizim son illərdə nə qədər festivallarda, Avropa festivallarında filan da qalib gəlmiş filmlərimiz ki var, yəni, o görüntünün estetikası üzərində qurulan, hissi duyğunu görüntünün, kinonun bədii dili üzərində qurulan filmlərimiz ki var, onlar heç biri daxili bazarda sevilməyib. Yəni, kütləvi bir film olmayıb, xalqın kollektiv təhdərşuruna təsir eləməyib. Yəni, sadəcə bir uğur nümunəsi kimi qalır ki, filan filmimiz getdi Avropada, yer tutdu, filan festivalda qalib gəldi filan. Amma eyni zamanda tutalım, burada özünü təsdiq eləyən filmlər ki, yəni insanlar tərəfindən sevilib. O filmlərdə onlar üçün maraqsızdır. Niyə görə? Çünki orada həmin görüntü yoxdur, orada hər şey sözün üzərindədir. Bu baxımdan mənə gəlir ki, istənilən dramaturg, rejissor, material üzərində düşünərkən gərək o şeyi özü üçün müəyyənləşdirsin. Çünki yenə deyirəm, o ümumiləşdirilmiş anlayış yoxdur. Mən o ilə qəti razı deyiləm ki, biz hal-hazırda elə material eləyə bilərik ki, bu həm daxili bazar tərəfindən qəbul olunur, həm xarici bazar tərəfindən. Düzdür. Burada bir incə detal nədən ibarətdir və kimsə deyə bilər ki, tutam, bu Qollywood necə çəkir ki, tutam, dünyanın hər yerində sevilir. İndi burada bir incə detal var, Qollywood sevilir. Qollywood kütləvi bazara hesablanır. Kütləvi bazarda o şeyi eləmək mümkündür ki, sən bütün xalqlar üçün maraqlı olan şeylər qurasan. Amma gəlin görək, Qollywoodun nə qədər filmi həmin o art house festivallara gedib çıxa bilir. Yəni, o tamam başqa estetikadır, bu tamam başqa estetikadır. Və yaxud o art house festivalların hansı filmi Qollywood filmləri qədər böyük kassa gətirir. Deməli, artıq dünya özü bölüb iki yerə də, yəni o kütləvi bazarla elitar bazarı artıq bölüb. İndi, məsəl üçün, mən Hindistanla bağlı bir dəfə bu ilə maraqlandım, yəni həmişə Hindistandan danışanda biz daha çox kütləvi filmlərdən danışırıq da. Dedim ki, yəni, oranın festivallara çıxan filmləri, rejissorları filanı var. Dedilər, var, amma onlar daha çox kənarda tanınırlar. Hindistanın özündə, sanki Hindistanın özündə həmin o kütləvi rejissorların materialları daha aktivdir, kino teatrlara, internetdə filan da zaten. Həmin o art house çəkən rejissorlar Avropa festivalları, Asiya festivalları, indi Koreya, Yaponiya, çox sayılı festivallar var Çində. Bunlarda tanınırlar, o mühitdə tanınırlar. Amma Hindistanın özünün içində onlar demək olar ki, tanımırlar. Niyə? Çünki bunun materialı həmin o zövqə uyğundur da, yəni elitar zövqə. Onun üçün o kütləvi bazarın tələbləri
mümkün o qədər əhəmiyyət kəsb edə bilər. Yenə də öz ədəbiyyatımızın üstünə gəlmək istəyirəm. Məsələn, mən Sovet dövründə razı idim o bölgədən ki, yəni ədəbiyyat kinonun içində nə boyda yer tuturdu. Düz rejissorlar bunu sevmirlər. Rejissorlar həmişə deyirlər ki, yox, kino müstəqil olmalıdır, kinonun ədəbiyyatı dəxli olmamalıdır. Bu da ondan irəli gəlir ki, əksəriyyəti oxumağa tənbəllik edirlər. Və o tənbəlliklərini örtbasdar eləmək üçün bir ideya ortaya qoyurlar ki, ədəbiyyat lazım deyil kino üçün. Yəni, kino müstəqildir, ədəbiyyatın qəfəsindən qurtarmaq lazımdır kinonu. Hətta bəzi bir teatr rejissorlarımızın dilindən də eşitdim bir-iki dəfə ki, ümumiyyətlə, teatrda dramaturgun, belə deyək, necə deyim, əsarətindən qurtarmaq lazımdır. Yaxşı, dramaturgiyanı çıxartdın, nə qalır teatrda? Onlar deyir ki, bu əsl cövhəri onda qalacaq. Bu cür düşünən kino rejissorlarımız da var ki, ssenari kinoda 15-ci yerdə olmalıdır. Əsas rejissorun duyumudur, əsas rejissorun hissiyatıdır və ədəbiyyata ümumiyyətlə yaxın getməli deyil kino, çünki ədəbiyyat söz sənətidir, kino görüntü sənətidir. Bunları bir-birinə zorla çalaq eləyiblər. Bu ayrılmalıdır bir-birinə. Belə yanaşmalar da var. Amma bunlar hamısı eksperimentlərdir. Bütün maraqlı sənətlərdə olduğu kimi kinoda da çox sayılı eksperimentlər var. Bəzən tutur, bəzən tutmur, bəzən özünü doğruldur, bəzən doğrulmur. Amma bu klassik anlamda kino dediyimiz şeyin əgər bütün klassik rejissorlar da bana deyiblərsə ki, ssenari. Ssenari deyərkən həmin ədəbi material nəzərdə tutulurdu. Çünki biz həmin o sırf görüntü üzərində qurulan filmlərə baxsaq, biz görək orada ümumiyyətlə ssenari yoxdur əksəriyyətində. Yəni tutalım eləsi var ki, inanırsa mən hərdən baxıram, deyirəm ki, bunun ssenarisi bəlkə bir 3 səhifə olaya olmaya. Yəni 200 kəlmə danışıq, 200 kəlmə nə bilim, adi sözlər filan. Yəni bunun ssenaristi deyə bilməz ki, mən ssenari yazmışam. Çünki heç nə yazılmayıb orada, elə bir şey yoxdur. Və əksəriyyətə baxırsan, görürsən, ssenarist yoxdur, ümumiyyətlə rejissor özü düzüb qoşub. After skiçin o da bilirik bir şeyləri. Amma ümumən cəmaatın, toplumun, insanların, kütlənin kino qavrayışında bizdə daha çoxdur ədəbiyyatın yeri. Bizim insanlar istəyirlər oxuduğu əsəri görsünlər, istəyirlər populyar olan əsərlərin görüntü həllini müşahidə eləsinlər. Mənim öz yaradıcılığımda əsas o yer, o funksiyanı aktrisa filmi daşıdı. Niyə görə? Çünki 2003-cü, 2004-cü ildə o əsər çıxdı. 2-3 tiraj ard-arda çap olundu. Və çox qəribədir ki, hələ ilk mərhələlərdən hamı onun filmini gözləyirdi ki, yəni bundan sonra filmi çəkiləcək filan. Niyə? Çünki biraz, necə deyim, hərəkət var idi, dinamika var idi. Dedim, yəni məndən asılı olan bir şey deyildi. Yəni, qismət hələ getirdi ki, 2008-2009-cu ildə Rövşən İsaq bunun üzərində işə başladı. Mədəniyyət Nazirliyi Kino Studiya dəstək oldu. Reallaşdı və populyarlıq da qazandı. Eyni şeyi tutalım bizim o müharibə haqqında çəkilən indi ən çox göstərilən filmlərdən olan Dolu filminə götürək. Onun da yəni roman halında Aqil Abbas bizim gözəl yazıçımız çap elədi, bir neçə tirajla çap olundu, yayıldı, sevildi və sonra artıq onun filmi ərsəyə gəldi. Cavad xan Sabir Rüstəm xanlının romanı əsasındadır. Sonra müasir əsərlərdən də çoxdur o cür ədəb əsərlər. Anar müəllim əsəri əsasında məsəl üçün o Cavid Ömrü çəkildi. Sonra Mirzə Fətəli Axundov haqqında çəkilən film Sübhün Səfiri. Yəni bizim əsasən ümumən geniş ziyalı kütləsinin, geniş tamaşaçı kütləsinin baxıb sevdiyi əsərlər ədəbiyyatdan gələn əsərlərdir. Yenə deyirəm, həmin o müəllif kinosunu qoyuram kənara. O dar bir çərçivədir ki, o onun ən uğurlu əsərləri də hətta kütləvi bazara girə biləcək qədər deyil. Mənim yeniyetmə vaxtlarım idi. Məsəl üçün, biz Hüseyin Mehdiyevin Özgə Vaxt filmi çıxmışdı. Mən çox ağır bir film idi və mən Nizami Kino Teatrında ona baxmağa gedəndə bir neçə dənə yaxın o kino sevər dostlarımızla bir yerdə. Məsəl üçün, mən baxdım ki, bəlkə bir 20 nəfər olaydı, yəni Nizami Kino Teatrının böyük zalında. 20-25 adam olaydı ya olmayaydı, amma o 20-25 adam gözlərini bir anda ekrandan ayırmadan baxan adamlar idi. Deməli, o zalda hətta 500 adam da olsaydı, ona o gözlərini ayırmadan baxan hələ o 20 nəfər olacaqdı. Niyə? Çünki o 20 nəfərin hissiyatına toxuna biləcək qədərdi. Sonra oradakı simvolları, oradakı incəlikləri ssenarisində Ramiz Rövşən yazmışdı. Yəni, o elita tuta bilər ancaq. Elitar təfəkkürlü insan, düşüncəli insan. O baxımdan yəni, mən onda da elə hiss elədim o şeyi ki, bu cür əsəri sən məsəl üçün kütləyə sevdirə bilməzsən. Çünki kütlənin təfəkkür tərzindən çox-çox yuxarıdadır bir şey. O baxımdan arthaus, müəllif kinosu, eksperimental kino, bunlar öz yerində, bunlar olmalıdır, bunlar inkişafdır, bunlar yeni nailiyyətlərdir, yeni tapıntılardır. Amma ümumən geniş mənada kino daha böyük, belə deyim, müstəvidir, daha böyük bir, geniş bir, əhatəli bir məfhumdur ki, onun bir hissəsini bu fəlsəfi, belə deyilir, müəllif kinosu təşkil edir. 80%-i ümumi bazara işlənən bir şeydir. Və son vaxtlarda, bir də onu da qeyd edeyim, serialların
çoxalmağı. Serialda deyəndə 2 cür var da. Bir o Milli operalar ki, daim 2-3 seriyə gedir, o heç. Bir də var ki, 12, 15, 18, yəni bu indi kino seriallarda. Kino serialların yaranmağı ədəbi əsərlərə ehtiyacı biraz da artırdı. Niyə görə? Sizə əgər fikir versəz, görərik ki, bizim köhnə dövrdə bir çox ədəbi əsərlərə çəkilmiş filmlər ki, var idi, o dövrün tələbinə uyğun olaraq böyük eləmək mümkün deyildi, saat yarıma plana bir tər sığışdırırdılar. Serial çıxandan sonra, biraz çəkiliş imkanları asanlaşandan sonra o əsərlər daha rahat halda 12-15 seriyaya sığışdırıldı. Məsələn, ruslar İdziotova çəkmişdilər bir seriyası yarımçıq. 12 seriya çəkdilər, tam əhatə elədilər. Masteri Margaritanı çəkdilər, sonra indi mənim nə qədər eləsi. Demək olar ki, Rusiyanın tanınmış Doktor Jivagodan tutmuş, nə bilim, tanınmış bir ədəbi əsəri yoxdur ki, onu 12-15 seriyalı seriyala əhatə eləməsinlər. Bu yenə də həmin o dediyim məsələ üstünə gəlir ki, ədəbiyyata tələbatı artırır. Və mən sizə bir maraqlı şey dediyim. Mən indi ən yaxın müşahidə elədiyim bazar Rusiya bazarıdır. Türkiyə bazarını biraz o qədər açıq etiraf edim, tam hiss eləmirəm, onların zövqləri biraz fərqlidir. Yəni, tarixi biraz fərqlidir bizdən, ona görə bəli şeylər tutmaq olmur. İndi Avropamda öz inkişafı var, amma Rusiya tarixi inkişaf baxımından son 100 ildə bizi ilə bir yerdə oldu, yəni bəzi şeyləri rahat hiss eləmək olur. Mən nə hiss elədim? Son dövrlərdə Rusiyada orta segment ki var, yəni bir var sırf Arthouse bazarı, Arthouse müstəvisi, müəllif kinosu da, fəlsəfi kino. Bir də var sırf o aşağı təbəqəli kütləvi kino da, belə deyək də o, necə deyim o, kassaları dolduran və bugün baxılıb sabah unudulan kino. Bunun ortasında ki, həmişə intellektual, yəni orta təbəqəyə hesablanmış, orta statistik ziyalı təbəqəsinə hesablanmış kino ki var idi, o kino artıq kino olaraq yoxdur. Onun yerini həmin seriallar alıb. Yəni, intellektual, orta statistik intellektual tamaşaçı bugün Rusiyada həmin o ədəbiyyat əsərlərindən gəlmiş filmlərə və yaxud heç ədəbiyyat əsəri olmayan, amma o üslubda, yəni, çox dərinə gedməyən, çox da yüngül olmayan orta segmenti əhatə edir və o 12 seriallı seriallar bugün demək olar ki, Rusiyanın intellektual təbəqəsini doydura biləcək qədər material yetişdirir. Bizdə biraz mən həmişə nəyə, biraz belə deyim, təəssüfləmişəm son illərdə, son 10-15 ildə. Bizdə sanki o orta segment biraz axsayır. O mənada ki, mən bizim müəllif kinosunun inkişafından tam razıyam. Yəni, Azərbaycan boyda kiçik bir ölkə üçün son illərdə hələ müxtəlif xarici festivallarda uğur gətirən filmlər, müəllif kinoları, yəni böyük-böyük festivallara qədər çıxıb çıxmaq şansları bu balaca şey deyil. Deməli, o sahədə fəaliyyət müəyyən qədər qənaət bəxşdir. Eyni cürdə o kinoteatrı dolduran filmlərin də istehsalından narazı deyiləm. Çünki indi özümüz işin içində görürük də, düzdür, kinoteatrımız azdır, amma mütəmadi çoxsaylı filmlər çıxır ki, yəni o sahədə partladı, belə deyək də, o ifadədə mən xoşum da gəlməsə, filan kinoteatrlar partladı, filan qədər baxıldı, yəni kütlənin zövqünü oxşayır. Qalır bu orta statistik ziyalı təbəqəsi ki, bu, o həmin o müəllif kinosunu da tam başa düşmür, çünki onun dərinliyində deyil. Bu yüngülə də getmək istəmir, onu da əskiliyisə. Bu orta segmenti doydura biləcək nəyimiz var? Bax, orada artıq qalırıq belə. Ona görə orta təbəqə, orta kateqoriya məcbur olur ya Rusiya, ya Türkiyə seriallarına baxsın və yaxud da indi Netflix-i filana da kənara baxırlar. Məncə, bizdə o orta segmenti dolduracaq materiallar. Çünki əslində, mahiyyətcə, orta segment həmişə ana xətt olur. Qızıl orta deyirləri bizdə həmişə. Orta segment ana xətt olur. Və adıca bir şey deyim də, bax, Sovet dövrünün kinolarında düzdür. Sovet vaxtı Arthouse-lara icazə vermirdilər, belə şeylərə çox imkan verirdilər. Yəni, Rusiyada Tarkovski zat hərdən çətinliklə bəzi şeylər edirdi. Amma, məsəl üçün, Rusiyanın özündə Tarkovski nə qədər böyük auditoriya əhatə edə bilirdi. Tarkovski ilə Qaydayın arasında, məsəl üçün, müəyyən bir təbəqə var idi ki, tutalım, yumordan götürəkdim. Qaydayın yumoru ilə Zaxarovun yumoru ayrı-ayrı şey idi. Zaxarovun yumoru daha intellektual, daha düşündürən, daha, belə deyim də, ağlı insana zövq verən idi. Qaydayınki təbii ki, indi o kütləvi bir şey idi. O baxımdan götürəndə bizdə, belə deyim də, ən yuxarıda yaxşı inkişaf edir, mən düşünürəm. Ən aşağıda kifayət qədər var. Bu orta təbəqə ki, bu orta segment və orta segmentdə mütləq ədəbiyyata sökənməlidir və praktika onu göstərək, ədəbiyyat o orta segmentə daha çox material verir və orta segment bizdə axsayır. Dramalarda da elədir. Seriallara baxırıq. Ailə məişət dramalarını yüksək səviyyədə edirlər. Yəni, yüksək səviyyədə o mənada ki, yəni o kütlənin doyduracaq qədər material verir. Ən azından reyting verirsə, deməli o kütlə baxır ona.